Türkiye'nin Artvin bölgesinde güclü yağışlar sürüşmeye sebep olup, Kemalpaşa rayonunda qaya parçaları ve torpaq dağdan sürüşerek magistral yola tökülüb, yoldan keçen tırlara ciddi ziyan deyib, en azı bir nəfərin öldüyü, yaralananların olduğu bildirilir. Sürüşmə nəticəsində Qaradəniz sahilinde Türkiye-Gürcistan beynəlxalq magistralı Sarp Sərhəd keçid məntəqəsinə gedən yol iki tərəfli bağlanıb. Bölgeye xeyli sayda təcili yardım xilas etmə qüvvələri cəlb olunub. Qeyd edək ki, bundan əvvəl də bölgədə sürüşmələr baş verib.